Qubadlı rayonunun və Qubadlı şəhərinin azad edilməsi bizə böyük strateji üstünlük təmin edirdi. Çünki Qubadlıdan sonra növbəti istiqamət Laçın rayonu idi. Prezident İlham Əliyev Qubadlıya səfəri zamanı 44 günlük hərbi əməliyyatların bəzi təfərrüatlarını açıqlayıb. Qubadlıdan Laçın rayonunun canub hissəsinə gedən yol daim atəş altındaydı. Çünkü Laçın rayonuna gedən yol düz Ermənistanın dövlət sərhədinin yanı ilə keçir. Orada məsafə bəlkə də bir 10-20 metrdir. Və Ermənistan daima o tərəfdən atəş açırdı. Ona görə bizim hərbi birləşmələrimiz müxtəlif digər yollarla, dağları aşaraq, cığırlarla Laçın rayonunun strateji yüksəklərində yerləşmişdir və beləliklə Laçın rayonunun canub hissəsində yerləşən kəndlər Güləbirt kəndi, Səfyan kəndi, Türklər kəndi azad edilib və eyni zamanda strateji yüksəkliklər ələ keçiriləndən sonra bu bizə imkan verdi ki, Laçın dəhlizi artıq atəş altına düşmüşdür. Prezident qeyd edib ki, düşmən Azərbaycan ordusunu bu tərəfdən gözləyirdi və hesab edirdi ki, biz Laçın rayonunun cənub hissəsini götürəndən sonra həmin istiqamətdən Şuşaya gedəcəyik. Biz də bilirdik ki, düşmən bizi orada gözləyir. Biz Şuşaya başqa yoldan getdik. Onların gözləmədiyi yoldan keçdik. Və bugünə qədər də onlar inana bilmirlər necə bizim qəhrəman əskər və zabitlərimiz o dağlardan, dərələrdən, meşələrdən keçərək Şuşaya yaxınlaşıb və Şuşanı işğaldan azad edib. Onlar bizi buradan gözləyirlər. Eyni zamanda Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsi istiqamətində gözləyirlər. Biz isə Şuşaya başqa yolla getdik və Şuşaya yaxınlaşaraq bir neçə kəndi azad etdik. O cümlədən Sığınaq, Çanaqçı və Daşaltı kəndini azad etdik. Qubadlı əməliyyatının çox böyük əhəmiyyəti var idi, çünki Qubadlıdan sonra biz Şuşa şəhərini işğaldan azad etdik. Oktyabrın 25-də Qubadlı azad olundu və noyabrın 8-də Şuşa şəhəri azad olundu və beləliklə düşmən təslim olmağa məcbur oldu. Dövlət başçısı bildirib ki, müharibə zamanı Azərbaycanın gördüyü işlər bugün aparıcı ölkələrin ali hərbi məktəblərində öyrənilir.